Rusya'nın Xarici Nazirliyinin xüsusi səlahiyyətli səfiri Igor Popov Nikol Paşinyanın 44 günlük müharibənin mənşəyi adlı məqaləsi ilə bağlı fikir bildirərkən deyib ki, Rusiya Azərbaycana Qarabağın statusunu nəzərə almadan 7 rayonun verilməsini heç vaxt təklif etməyib. Popov əlavə edib ki, Rusiyanın 7 rayonu boş yerə qaytarmağı, statusu isə unutmağı təklif etdiyini iddia etmək doğru deyil. Diplomat həmçinin qeyd edib ki, Ermənistanın maraqlarını əks etdirən digər elementlər arasında Dağlıq Qarabağ əhalisinin tam həyat fəaliyyətinin təşkili, Dağlıq Qarabağ nümayəndələrinin ATƏT-in iclaslarında iştirakının təmin edilməsi, blokada hallarının aradan qaldırılması, sərhədlərin açılması, tərəflərin güc tətbiq etməmək barədə öhdəlişlərinin qəbul edilməsi olub. Ərazilərin statusu məsələsini şərh edən Popov son illərdə danışıqlar masasının üzərində tərəflərin razılaşdırdıqları müddətdə BMT və ya ATƏT-in himayəsi ilə Dağlıq Qarabağ əhalisinin öz müqəddəratını təyin etməsini, beynəlxalq hüququn norma və prinsiplərinə uyğun ümumxalq səs verməsinin keçirilməsi yolu ilə Dağlıq Qarabağın yekun hüquqi statusunun müəyyənləşdirilməsini nəzərdə tutan təkliflərin dayandığına diqqət çəkib. Popov onu da vurğulayıb ki, danışıqlar İrəvan yeni yanaşmaları ortaya atanadək, yəni 2018-ci ilə qədər müntəzəm olaraq davam edir. Burada maraqlı məqam isə odur ki, Popov Paşinyanın səsləndirdiyi fikirləri təkzib edir. Eyni zamanda bu açıqlamasında həm də ümid verir ki, Rusiya heç vaxt 7 rayonun müqabilində status məsələsini kənara qoymayıb. Bu baxımdan Rusiya Xarici İşlər Nazirliyi rəsmisinin yanaşmasını bəs ekspertlər necə dəyərləndirirlər. Söylənən fikirlərə münasibət bildirən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev deyib ki, bununla İqor Popov demək istəyir ki, Rusiya Qarabağın statusu məsələsini həmişəli kənara atmayıb. Sadəcə bu indi aktual deyil. Paşinyan 44 günlük müharibədə uğradığı məğlubiyyətə görə məqalə yazıb. Məqsəd isə ölkə daxilində ona qarşı olan təzyiqləri azaltmaq olub. Çünki ona yönəlik tənqidlərin mahiyyəti ondan ibarət idi ki, gərək o müharibədən yayınaydı. Paşinyan da özünə bəraət qazandırmaq üçün yazıb ki, Rusiya 7 rayon müqabilində statusla bağlı ona heç bir vəd verməyib. Yəni, Rusiya Ermənistana yaxın hesab edilsə də Kremlidən İrəvana təzyiq göstərilib. Popov isə Paşinyanın dediklərini təkzib edərək bəyan edir ki, onlar status məsələsindən heç də tam imtina etməyiblər. Əslində, bununla Popov Rusiyanın statusla bağlı mövqeyini ifadə edir. Çünki ötən ay Vladimir Putin keçirdiyi mətbuat konferansında dedi ki, Qarabağın statusu məsələsində gələcəkdə baxıla bilər. Ona görə də Xarici İşlər Nazirliyi rəsmisi statusla bağlı bir növ ümid verməklə Rusiyanın mövqeyini ifadə edib. Ancaq ermənilər və onların havadarlarının nə deməsindən asılı olmayaraq, Azərbaycan status məsələsini qəbul etməyəcək. Ən azından müharibədən əvvəl danışıqlar predmeti olan statusdan söhbət gedə bilməz. Partiya sədri onu da vurğulayıb ki, ən yaxşı halda Qarabağda ermənilərə mədəni muxtariyyət verilə bilər.